Salam əziz ədəbələr. Bugünkü mövzumuz ə, Dövlət qulluq haqqında qanunun son ə, maddələri olacaq. Ümumi mənlikdə izah edəcəm. Burada da diqqət etməli olduğunuz məqamlar çoxdur, çünki bu hissədən də bəzən çox vaxt suallar salılır. Başlayaq maddə 30 Dövlət qulluğunun şərtləri. Dövlət qulluğunda iş vaxtı həftədə 40 saatdır. Dövlət qulluqçuna ailəyə görə kateqoriyalar üçün qanunla müddəti qısaldılmış iş vaxtı müəyyən edilə bilər. Külluqçun zəruri olduqda dövlət orqanı rəhbəri müstəsna hallarda iş vaxtını ayda, yəni həftədə yox, ayda əvəzinə ödənilmədən 5 saata qədər artırma bilər. İş vaxtı 5 saatdan çox artırılanda işlədiyi hər saata görə dövlət qulluqçusuna əlavə haqq ödənməlidir. İnzibati vəzifədən dövlət qulluqçusuna e, ildə 1 dəfə 30 təgündün müddətində haqq ödənilmən əsas mənzilindədir. Burada diqqət etmək olduqumuz məqam e, inzibati vəzifə tutan, çünki burada tüşsə kimsəs onun dövlət qulluqçusuna ildə 1.30 təyyib gününün müddətinə haqq qoydana əsas məruzət verilir. Sərfdir, yardımçılar 21 gündür. Ona görə inzibati vəsifə tutanlara aiddir bu. Özünə görə işləməyə görə haqq qoydana əlavə məzullar aşağıdakı qaydada verilir. 5 ildən 10 ildək əmək stajı olanlara 2 təqvim günü, 10 ildən 15 ildək əmək stajı olanlara 4 təqvim günü, 15 ildən artıq əmək stajı olanlara da 6 təqvim günü. Burada belə deyim, məsəl belə görsüz yazıb əmək stajı olanlara, yəni yazmır dövlət qulluq stajı olmadı. Yəni ki, hər hansı bir şəxs ə, 5 il, 6, 7 kənarda işləyib, əmək müqaviləsi əsasında və onun əmək stajı var, dövlət qulluğuna gəlir. Müraciətə çıxanda həmin o işlədiyi, kənarda işlədiyi müddət də nəzərə alınacaq. Dövlət qulluqçusu öz razısı ilə və dövlət orqanı rəhbərinin razılığı ilə ödənişsiz məzuniyyətə göndərilə bilər. Yəni, Demək, sizdə iki dənə şərti var. 1. özü istəməlidir, yəni öz arzusu olmalıdır və orqan rəhbəri razı olmalıdır. Yəni bu iki şərtin ikisi də ödənməlidir. Xidməti izamiyyətə göndərilən dövlət qulluqçularla təmin olunur. Mehmanxana da və ya xidmət yaşayış sahəsində yer 6 aydan çox müddətə izamiyyətə göndərilənlər isə ayrıca xidmət mərkəzinin sayəsində iş yeri rabitə vasitəsinin istifadə imkanı, digər zəruri təhsil xidmətləri və sosial məişət xidmətləri, o cümlədən onu göndərən orqan hesabına, orqanın vəsait hesabına xidmətlər. Müvəqqəti olaraq başqa yerə köçürülən dövlət hquluqçusunun ailəsini özü ilə aparmağa ehtiyacı vardır. Burada müvəqqəti sözü təbəli çox vaxt çaşdırır ki, yəni ixtiyarı yoxdur. Xeyr, müvəqqəti ola bilər, ikillik olsun. Yəni ailəsini özünə aparıla bilər. Ona müəyyən edilmiş yaşayış normalarına uyğun gələn məhşət ləvazimatı ilə komplektləşdirilmiş xidməti mənzil verilir. Hətta belə əməl qulluqçu kəssə yerdəki yaşayış yeri saxlanılır. Dövlət qulluqçusuna ailə üzvlərinin işə və ya təhsil müəssisəsinə özəməkdə kömək göstərilir. Məktəbə qədər təhsil müəssisələrində yer verilir və lazım gəldikdə onu görəndən orqan vəsait hesabına haqq ödənən tibbi xidmətlər göstərilir. Müvəqqəti olaraq başqa yerə qulluğa keçilməklə bağlı olan digər məsələlər Əmək Məcəlləsi ilə tənzimlənir. Bu hüquq ikinci əmək məcəlləsidir. Yəni bir qanun başlığında idi belə də müvafiq icraçı orqanların təbəliyində olan işçilərin məssələlərini həll etmək münasibətləri bir də başqa yəni quruluğa keçilməklə bağlı məsələlər, yardımçı vəzifə tutan dövlət qulluqçusunun əmək münasibətləri. Bu qanun, yəni dövlət qulluq haqqında qanun müddəaları nəzərə alınmaqla əmək məcəlləsi ilə tənzimlənir. Dövlət qulluqçusunun fəaliyyətinin qiymətləndirilməsi inzibati də var, burada da görsə vurğulanıb. İnzibati vəzifədən dövlət qulluqçusunun xidmət fəaliyyəti hər təqvim müddən sonra qiymətləndirilir. Dövlət qulluğunun xidmət fəaliyyətinin qiymətləndirilməsinin məqsədi, yəni nədir, nə üçün qiymətləndirilir? Onun ilərində vəzifə vəsifəsinə gəlməsini, 1, 2, tutduğu vəzifəyə dair tələblərin yerinə yetirilməsini qiymətləndirmək və 3 işçinin gələcək inkişafını müəyyən etməkdən ibarətdir. Dövlət qulluğunun fəaliyyətinin qiymətləndirilməsi onun bilavasitə rəhbəri tərəfindən həyata keçirilir. Adətən bu şövbə rəisləri olur. Dövlət qulluğunun xidmət fəaliyyəti aşağıdakı meyarlar əsasında qiymətləndirilir. Yəni bu əsaslardan burda bu isə 30-cü 1.3.7-yə kimi olan hissə dövlət qulluqçusunun fəaliyyətinin qiymətləndirilməsi, yəni peşəbilişlərindən başlayır, kollektivdə işləmək bacarığı, ünsiyyət qüsurları münasibətlər. Bir də var, rəhbəristən qiymətləndirilməsi. Rəhbəristən, hiss, bu istəni oxuyuram, rəhbəristən xidmət fəaliyyətinin, bu fəaliyyəti bu qanunun 30-cu 1.3-cü maddəsində göstərilənlər əlavə olaraq, yəni bunlara əlavə olaraq aşağıdakı meyarlar, yəni bu istiqamətdə qiymətləndirilir. Deməli, dövlət qulluqçunun fəaliyyəti yalnız ə, bu istiqamətdə qiymətləndirilir. Rəhbərlik istərin fəaliyyət isə bunların hamısı aidd, yəni peşəbəri işlərlə başlayıb komanda qurmaq bacarığına qədər. Dövlət qulluqçunun xidməti fəaliyyəti aşağıdakı şəkildə qiymətləndirilir. Yəni hansı qiymətlər əla, yaxşı, kifayət edir, kifayət Dövlət qulluğunun xidməti fəaliyyətinin qiymətləndirilməsi nəticəvärə xidməti fəaliyyətin qiymətləndirilməsi varlı sənədlə rəsmiləşdirilir. Bu sənəddə dövlət qulluğunun fəaliyyəti bütün meyarlar üzrə qiymətləndirilir və bununla bağlı şərhlər verilir. Xidməti fəaliyyətin qiymətləndirilməsi varlı sənədə, xidməti fəaliyyəti qiymətləndirilənə dövlət qulluğunun rəyi əlavə olunur. Yəni bilavasitə rəhbəri qiymətləndirir. Çaşıtmaq üçün yaza bilərlər ki, həmin sənədə kimin rəyi əlavə olunur, yaza bilə də bilavasitə rəhbərinin. Xeyr. Yəni kimin fəaliyyətini yoxluyulursa, həmin Dövlət qulluğunun xidmət ifadənin qiymətləndirilməsinin qaydalarına dair normativ aktlar müvafiq icra şərti ilə prezident tərəfindən müəyyən olunur. Dövlət qulluğu xidmət ifadənin qiymətləndirilməsi nəticələri onun şəxsi işinə əlavə edilir. Gəldi irəli çəkilmə hüququ dövlət qulluğunda. Deməli, dövlət qulluğu Dövlət qulluğu haqqında qanunla müəyyən edilmiş qaydada 3 forma ilə irəli çəkilə bilər. Qulluqda yüksəliş, müsahibə və müsabiqə nəticəsində irəli çəkilə bilər. Bir də irəli çəkilərkən nələr nəzərə alınmalıdır? Dövlət qulluğuna irəli çəkilmək üçün dövlət qulluqçusunun öz vəzifələrini müvəffəqiyyətlə və vicdanla yerinə yetirməsi, vakant vəzifə olması, habelə vakant vəzifənin tələblərinə uyğun olaraq əlavə təhsilin nəticələri nəzərə alınmaqla həyata keçirilir. Dövlət qulluğunda olmanın yaş həddi. Dövlət qulluqçusunun dövlət qulluğu olmasının yaş həddi 65-dir. 65 yaşa çatmış dövlət qulluğunun dövlət qulluğu olma müddəti müvafiq dövlət orqanı rəhbəri tərəfindən hər dəfə 1 ildən çox olmaraq uzadıla bilər. Dövlət qulluğu üçün dövlət qulluğu olma müddətinin 5 ildən çox uzadılması yol verilmir. Deməli dövlət qulluğuna yaş dövlət qulluğunda olma müddəti, yəni yaş həddi 65 65-dir, son yaş həddi 70 70-dir. 65 yaşına çatdıb 5 il ərzində 1-1 uzadıla bilər. İnzibati vəzifənin ailə üçüncü təsnifatı, adi vəzifədə qulluq keçən dövlət qulluqçusunun dövlət qulluğuna olma müddəti müvafiq dövlət orqanının razılığı əsasında bu qanun 32.1.2-ci maddəsində nəzərdə tutmuş müddətdən artıq uzadıla bilər. Yəni hansı vəzifələr ki, şəxslər ki, ailə təsnifatında 1-ci, 2-ci, 3-cü səviyyədə düşürsə, onlar 70 yaşdan da çox ola bilərlər. Bu qanunun 32.1.2-ci maddəsinə uyğun olaraq dövlət orqanına aid edilən sahədə dövlət qulluğuna olma müddəti uzadılmış dövlət qulluqçusunun sayı Həmin dövlət orqanının vahid sistemini təşkil edən qurumların işçilərinin ümumi sayı 15%-nı artıq ola bilməz. Yəni biz dedik uzadılar, bəli, amma bunun da bir limiti var. Hansı limitdə? Deyək ki, Maliyyə Nazirliyində ümumilikdə Maliyyə Nazirliyi onun yerli bölmələri, onun tabeliyində olanlar, yanda yaradılan bütün orqanlar bir yerdə Maliyyə Nazir aparatı da daxil deyək ki, 2000 nəfər işçi var. 2000 nəfər işçi varsa, deməli, yaş 65-dən yuxarıda maksimum ola bilər 300 nəfər. Yəni 15%-dan çox ola bilməz. Dövlət orqanının aparatını və tabelində olan qurumun çalışma müddəti uzadılmış işlərinin sayı müvafiq dövlət e, müvafiq olaraq onun aparatının və tabelində olan həmin qurumun işçilərinin sayını 2 faizdən artıq ola bilməz. Biz birinci deyirik, 15 faiz maliyanın azı ümumi vəhait sistemin təşkil edən. İkinci deyir ki, deyək ki, maliyanın azın aparatını götürürük. Deyək ki, orada 200 nəfər dövlət qulluqçusu varsa, aparatda deməli 145-dən yuxarı ola bilər, maksimum 4 nəfər. Dövlət orqanının aparatında və tabelində olan qurumunda dövlət qulluqçusu 100 nəfərdən az olduqda, çalışma müddəti uzadılmış işlərin sayı 2 işdət vahidinə qədər yuvarlaqlaşdırılır. Dövlət qulluqçusunun dövlət qulluğunda olmamı müddətinin uzadılması onun razılığı əsasında yol verilir. Yəni hər hansı şəxs çat 65 yaşına və istənilə uzadılsın, yəni buna etkim uzatır. Və ə, bu hissəni oxuyacağıq bizsə. Yəni kimləri uzadırlar? Yəni bu bunun da bir ə, müəyyən bir kriteriyalara cavab verənlər olmalıdır. Onlar kimləridir? dövlət qulluğunda intizam tənmiyət tədbirlərinin tətbiq edilməsi, yəni hansı köçəksiz adadılar ona fəaliyyət dövrünə heç bir töhmət də verilməyib, elmi dərəcə verməməsi, dövlət tənzifi ilə tənqid edilmə, bir də attestasiyadan müstəfə mənfərqiyyətlə keçmə. Sonra gəldik, dövlət qulluğuna xitan verilməsi. Bu hissəni daha dəqiq oxuyursuz. Dövlət qulluğuna hansı əsaslarla xitan verilə bilər? Oxuyaq. Dövlət qulluğunun öz əzusu ilə dövlət orqanına ləğv edildikdə işte. Dövlət qulluqçusan say və ya ştatlar ixtisar edildikdə, qanunvericinin tələbləri pozularaq işə qəbul edildikdə, dövlət qulluqçusunun aldığı sertifikatın qüvvədə olmama müddəti bitdikdə və bu hissəni bəzən sallalar yarımçıq xeyr və axıra kim olmalıdı bu cümlədə? Bitdikdə və dövlət qulluqçusu növbət sertifikatı ala bilmədikdə. Bu qanun 25.2.6-cı maddəsi uyğun olaraq dövlət qulluqundan azad edildi. 25.2.6 bircançlarda dövlət qulluqçusu qulluqçusunun məsuliyyəti maddəsi var. Orda vardı tökmə, bil müddətə vəzifə məhdudin 5% 30% azadılması və s. axırda da vardı dövlət qulluğundan azad edilmə. Sonra Azərbaycan Respublikasının vətəndaşlığına keçim verildikdə qanunverici və yerli özləri orqanlarını seçildikdə, hə ha, belə hakim təyin edildikdə, amma burada da bir şərt qoyub, əgər onlar həmin vəzifələrdə imtina etdikdə qanunverici daha uzun müddət müəyyən edilməyib. Əmək qabiliyyətinin fasiləsiz olaraq 6 aydan çox müddətə tam itirilməsi ilə əlaqədar Dövlət qulluqçusu əmək funksiyasını yerin yetirə bilmədikdə diqqət etməli olduğumuz məqam burda fəaliyyətlə olaraqdır. Məhkəmənin qanunlu qüvvəyə minmiş ittiham hökmü və ya tibbi xarakterli məcburi tədbirlərin tətbiqinə dair qanunlu qüvvəyə minmiş qərar olduqda dövlət qulluqçusu vəfat etdikdə ha belə ha, məhkəmə tərəfindən xəbərsizlik ki, düşmüş hesab edildikdə və ya ölmüş elan edildikdə dövlət quluğunda olmanın yaş həddinə çatdıqda və bu hissəyə diqqət etsəz tələbələr bura bəzən yazırlar ki, pensiya yaşına çatdıqda ümumilikdə pensiya yaşı bir azərbaycanlıqda 64 yaşlı kişilərdə, 63 yaşlı qadınlardadır. Amma dövlət quluğunda olmanın yaş həddi 65 yaşdır. Yəni burada yazsa ki, pensiya yaşına çatdıqda səhvdir. Səhv et burada dövlət quluğunda olmanın yaş həddinə çatdıqda ondan gedir. Dövlət qulluğu müvafiq qanunvericayə uyğun olaraq pensiya yaşına çatmasına görə öz arzusu ilə dövlət qulluğundan çıxdıqda ona qanunvericayə uyğun olaraq digər pensiya növü təyin edilməsənə xasla olmayaraq ümumi qaydada hesablanmış aylıq pensiyasının 6 misli məbləğində bir dəfəlik hakverdir və bu məbləğ də verici tutulmur. Deyək ki, dövlət qulluğu səтып 64 yaşayarma, yəni burada pensiya yaşı vurğulanır və çıxa bilər pensiyaya. Çıxarsa pensiyaya yəni buna ə, müəyyən bir pensiya deyək ki, ə, tutulur bunun üçün ki, yəni bu pensiya sənə ödəniləcək. Deyək ki, 400 manat. Əgər 400 manat pensiya veriləcəksə, bəli başdan 6 misli məbləğlər, yəni 2400 manatı bəli başdan verirlər. Dövlət orqanının rəhbərinin dövlət qulluğuna davam etdirmək barədə qərarı olarsa, dövlət qulluqçusu öz arzusu ilə dövlət qulluğundan çıxmaq vardı. Ərizəni verdiyi gündən 1 ay ərzində dövlət qulluğuna davam etdirməlidir zərurət olduq həmin ə, müddət ə, dövlət orqanı rəhbəri tərəfindən əlavə olaraq 1 ay müddətindəki uzadıla bilər. Deyək ki, hər hansı bir şəxs gəlib çatıb pensiya yaşına və çıxmaq istəyir dövlət qulluğundan. Ə, orqan rəhbəri həmin şəxsi 1 ay saxlaya bilər. Deyək ki, bu gün ərizən yazır ki, mən deyək ki, gələn həftənin 1-ci günündən hər hansı bir tarix, deyək 25-indən sonra ə, pensiyaya göndərin. Orqan rəhbəri əgər istəyərsə həmin şəxsi 1 ay saxlaya bilər və zərurət olduqda əlavə bir ay da saxlaya bilər. Deməli, pensiya çıxmaq üçün ərizəni verdikdən sonra hansı müddətə saxlaya bilər? 1 ay. Bəs ən çox nə qədər saxlaya bilər? 2 ay ərzində orqan rəhbəri həmin dövlət qulluqçusunu orqanda saxlaya bilər. Sonra gəldik dövlət qulluğu keçmənin digər məsələləri bu qanunda və ona uyğun qəbul edilmiş qanunvericiliklərdə tənzimlənməyən dövlət qulluğu keçməklə bağlı. Digər məsələlər əmək qanunvericiliyi ilə tənzimlənir. Bir dəm burada diqqət eləyin, bu tarixləri bunu çalışın yadda saxlayın, çünki məns imtahan düşmüşdüyü səhvlər yəni, yəni hansı imtahan desəm amma düşmüşdü. Qanun nə vaxt qüvvəyə minib? Bu qanun 21 iyul 2000-ci ildə qüvvəyə minib. 1 sentyabr 2, bir əyüz istirirəm, 21 iyul 2000-ci ildə qəbul olunub. 1 sentyabr 2001-ci ildən qüvvəyə mini dövlət qulluq haqqında qanun bu qədər növbəti videolarımızda təsdiqat kateqoriyalar qalan hissəsin izah olunacaq və sizə dövlət qulluqçularına qulluq sərajına görə əlavə haqqın ödənilməsi qaydaları həmin qaydalar haqqında sizə tanış edəcəm. Bu günlük bu qədər izləyicilər kanala abunə olub kanalda olan videoları bəyənərsəz təşəkkür edirəm. Vaxtınızı ayırıb baxdığınız üçün bir daha hər birinizə təşəkkür edirəm. Çox